Hər səhər həyətdə qonşularla görüşən Mübariz Əhmədov daha öncə rastlaşmadığı naməlum quşun kolların dibində özünə yem axtardığının şahid oldu. Biz yaxınlaşanda o uçmaq qabiliyyətinin olmadığını hiss etdim və çox rahatlıqla yəni tutduq bunu ki, görək bu quş nə quşdur, çünki qeyri-adi olduğu bizi çox maraqlandırdı. Quşu özümüzlə şirkətə gətirmək qərarına gəldik ki, müvafiq qurumlara təhvil verə bilək. Bu arada isə araşdırmalarımız nəticəsində məlum oldu ki, bu quş irmişə cüllütüdür. Soğulcanlar, tırtıllar və bəzən də bitkilərlə qidalanır. Dimdikləri fərqli quruluşda olur. Çox uzun məsafələrə uçmazlar. Azərbaycanda yuvalamada qeyd olunmuyor, amma köç vaxtı, demək olar ki, köç yollarında dəniz qırağı boyu düzənlərdə rast gəlinir. Su hövzələri ətraflarında. Qışlaması isə bunun keçir meşələrdə. Misal üçün, məlumdur ki, Lənkəranın dağ meşələrində o qədər hündür olmayan, misal üçün 500 metr hündürlüyündə qışlayır. Mütəxəssislər həmçinin qeyd etdilər ki, bu quş növü yem axtararkən özünə məxsus rəqs hərəkətləri ilə də seçilir. Nəhayət, quşu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyinin Qorunması xidmətinə təhvil verdik. Xidmətin əməkdaşı quşun qanadının zədələndiyini, lakin qısa zamanda bərpa olunacağını bildirdi. Gülay Azərqızı, İsmail Eyvazi, İTV Xəbər.